Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. İlim ehlinin birinin çok güzel ve mühteşem sözü var. Buyurur ki, üç kez danışanda sözlerini kesme ve sonuna kadar dikkatle dinle. Bir, valideynlerin danışarken. İki, balaca uşaq seninle danışarken. Üç, müsibete uğramış bir insan. Çünkü bu insanlar danışarken ürəklərinin diliyle danışırlar. Danışdıqları sözler tek dillerinden değil, ürəklərindən tökülür. Səmimi danışırlar. Ve bunlar danışarken ifadə etdiği kəlmələr ürəkdən tökülən kəlmələrdir. Bir insanın kəlmələri ürəkdən tökülərsə, o insanın danışdığını dinləməyə dəyər. Ve o insanın danıştığını kulağa asmamak ise edepsiz.